Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV-nin efirində müzakirə vaxtı. Sizinlə mənəm Ləman Əşrəf qızı. Bugün Türkiyədən danışacağıq. Türkiyə siyasətində CHP daxilində yeni bir gərginlik dalğasının başlandığı iddia olunur. Partiya daxilində geniş miqyaslı dəyişikliklər və üzvlük qərarlarının gündəmə gəldiyi bildirilir. CHP-nin yenidən rəhbərliyinə qayıdan Kemal Kılıçdaroğlu hazırda məhkəmə prosesləri davam edən partiya üzvləri ilə bağlı sərt addımlar atmağa hazırlaşır. İddialara görə İstanbul Böyükşəhər Bələdiyyəsinin sabiq rəhbəri Əkrəm İmamoğlu da daxil olmaqla barəsində məhkəmə prosesi gedən şəxslərin partiya üzvlüyünün dayandırılması və ya ləğvi variantı nəzərdən keçirilir. Bildirilir ki, həmin şəxslər yalnız məhkəmədə tam bəraət aldıqları halda yenidən CHP sıralarına qayıda biləcəklər. Türkiyə mediasında yayılan kulis məlumatlarında Kılıçdaroğlu'nun CHP'də geniş struktur dəyişikliyi planlaşdırdığı da gündəmdədir. Məlumata görə partiyanın onlarla vilayət təşkilatında rəhbərlərin dəyişdirilməsi və daha kiçik heyətlə yeni rəhbər komandanın formalaşdırılması müzakirə edilir. Kemal Kılıçdaroğlu'nun yenidən sədrliyə qayıtması isə CHP'nin 2023-cü ildə keçirilmiş 38-ci qurultayı ilə bağlı məhkəmə qərarından sonra mümkün olub. Ankara Apellyasiya Məhkəməsinin qərarında qurultayın nəticələrinin etibarsız sayıldığı və əvvəlki rəhbərliyin müvəqqəti şəkildə partiya idarəçiliyinə qaytarıldığı deyilir. Bu arada əziz tamaşaçılar, çox maraqlıdır ki, Özgür Özel binanı tərk etmir. Yəni Türkiyədə CHP ətrafındakı bu siyasi gərginlik artıq pik həddə çatıb. Partiya sədri Özgür Özel'in də açıqlamaları bu arada diqqət çəkir. Və Özgür Özel bildirir ki, onların günahı pensiyaçılar və minimum əmək haqqı alan insanlar üçün ümid olmaqdır. O, Türkiyənin uzun illər müxalifətdə qalmaqdan məmnun olan siyasətçilərə deyil, ölkənin problemlərini həll edəcək, hakimiyyət qurmağa çalışan liderlərə ehtiyacı olduğunu deyib, CHP sədri məhkəmə qərarı ilə bağlı da danışaraq bildirib ki, sənədin Türkiyə Ali Seçki Qurumu tərəfindən necə qiymətləndiriləcəyi və hansı hissələrinin qəbul ediləcəyi qarşıdakı günlərdə məlum olacaq. Özgür Özel partiya üzvləri qərar verənə qədər CHP binasını tərk etməyəcəyini də açıqlayıb. Bu binadayam, otağımdayam və heç yerə də getmirəm deyib. Bu da Özgür Özel'dən gələn belə bir açıqlama. Yeri gəlmişkən Dövlət Baxçalı da əziz tamaşaçılar CHP'dəki qalmaqallara reaksiya bildirib və hətta ondan bir çağırış da var. Kılıçdaroğlu'na haqsızlıq edildiyi məhkəmə qərarı ilə təsdiqlənib deyə Kılıçdaroğlu'na haqq qazandırıb Baxçalı. O, məhkəmə qərarını tanımırıq kimi açıqlamaların mənasız və lazımsız olduğunu vurğulayıb və MHP lideri tərəfləri sağlam düşüncə ilə hərəkət etməyi çağırıb və CHP'nin ortaq dəyərləri ətrafında birləşməsinin vacib olduğunu qeyd edib. Türkiyədə baş verənlər, dostlar, bugün əlbəttə ki, efirimizdə müzakirəyə daşınacaq. Nazir Əhmədli ilə Türkiyənin, belə deyək, müxalifət partiyasında baş verənləri birlikdə müzakirə edəcəyik. Əminəm ki, sizin üçün də maraqlıdır bu müzakirə. Ona görə də siz bəyənin, biz də sizin bəyənəcəyiniz bir söhbəti reallaşdıraq. Nazir bəy, xoş gəlmişsiniz. Xoş gördük Ləman xanım. Sizi və hörmətli tamaşaçılarımızı salamlayıram. Nə baş verir CHP-də? Həqiqətən də maraq doğurur ki, artıq deməli, belə deyirlər, qırğın başlayır. Hətta bu şəkildə deyirlər ki, CHP-də böyük bir qırğın başlayır. Yəni, sədrliyə qayıdan Kılıçdaroğlu, İmamoğlu'nun qələmi zaten qırılmış idi. İndi təkrar, deməli, indi də yəqin ki, Özgür Özel'lə bağlı belə bir addım atmaq niyyətindədir. Əslində Kemal Kılıçdaroğlu yola salınmamışdı mı? Bu nə qayıdışdı və nə olur, nələr yaşanır bugün Türkiyə əsas ana müxalifət partiyasında? Deməli, 2023-cü ildə parlament və prezident seçkilərindən sonra Erdoğan çox çətinliklə qalib gəldi. Böyük koalisiyaya qarşı 52% səs topladı. Çox çətinliklə qalib gəldi, amma bələdiyyə seçkilərini AK Parti uduzmuşdu. Yəni, təxminən bir 60% ətrafında bələdiyyələr CHP'nin əlinə keçmişdi. Ya, bu çox ciddi bir məsələ idi. Məsələn, Türkiyənin 17 böyük şəhərində
hamısında CHP qalib gəlmişdi. Bəli. Bu ağır bir yenilgi idi. Yəni Ərdoğanın ilk dəfə hakimiyyətə gəlməzdən qabaqki bələdiyyə seçkilərində ki, onlar İstanbulu udmuşdular. Və belə bir deyim də var Türkiyədə ki, İstanbul Bələdiyyəsini, Böyük Şəhər Bələdiyyə Başkanlığını udan adam prezidentliyi udmuşlar. Ona görə də bu 2023-cü il seçkiləri çox ciddi bir siqnal idi. Hakim partiyaya, AK Partiya çox ciddi bir siqnal idi. O bir tərəfdən də İmamoğlu'nun 2018-ci ildə o qarma-qarşı mübahisəli seçkilərdə təkrar səs vermədə İstanbul Böyük Bələdiyyə Başkanı seçilməsi, 2023-cü ildə böyük açıq ara fərqlə yenidən bələdiyyə başçısı seçilməsi deməli belə bir artıq ictimaiyyətdə bir fikir yaratmışdı ki, İmamoğlu'nun prezidentliyə gedən yolda heç kim saxlaya bilməz. Türkiyədə baş verən iqtisadi çətinliklər də növbəti prezident seçiləndə, yəni 2028-ci ildə İmamoğlu'na böyük şanslar yaradırdı. Amma İmamoğlu 2023-cü ilin noyabrında keçirilən CHP-nin qurultayında özünü qarantiləmək üçün ciddi siyasi gediş elədiyini fikirləşərək bələdiyyənin, İstanbul Bələdiyyəsinin pulları hesabına, maliyyəsi hesabına CHP qurultayı nümayəndələrini pulla satın aldı. Orada Özgür Özəllə əvvəldən şərtləşmişdi ki, mən səni CHP-nin başçısı eləyirəm. Amma prezidentdə namizəd də mənəm, yəni prezident seçkilərində də belə centilmen bir razılaşma eləmişlər ki, mənəm. Çox yaxşı, belə də oldu. Özgür Özəl də sözünün üstündə durdu. Kılıçdaroğlu'nu məğlub elədilər. Və düzdür, Kılıçdaroğlu da həmin qurultaydakı vida çıxışında da dedi ki, məni arxadan inandığım adamlar məni arxadan xəncərlə vurdu. Məsələ burasındadır ki, Özgür Özəli də o vəziyyətə gətirib çıxaran Kılıçdaroğlu idi. Əgər əvvəl qrup başkan vəkili eləmişdi, sonra CHP sədrinin müavini eləmişdi və bu İmamoğlu ilə danışıqlara getdi, doğrudan da Kılıçdaroğlu'nu arxadan xəncərlə vurdu. Siyasət belədir. Yəni siyasətdə qəbul olunmuş bir şeydir. Amma elə eləməlisən ki, yanmayasın. O dərəcədə belə amansızlıq, qəddarsızlıq, hiləgərlik var, siyasətin doğasında var. Amma gərək yanmayasan, rəqibinə bir fürsət də verməyəsən. Amma qurultaydan bir müddət keçəndən sonra elə CHP üzvlərinin özü, qurultay nümayəndələri açıq-aşkar bəyanatla çıxış elərlər. Deməli, bu hüquq mühafizə orqanlarına çoxsaylı müraciətlər oldu ki, Əkrəm İmamoğlu qurultay nümayəndələrinin səsini puldan alıb. Kiminə vəzifə verib, kiminə işə düzəldib, kiminə elə açıq-aşkar pul verib. Məsələ böyüdür. Bu nə oldu? Bu iqtidarın işinə yaradı. Yəni bu İmamoğlu ciddi faktordur. İmamoğlu da yəni belə deyərlər ki, türklər demişəm bir açığı vardı da, bir zəif yeri vardı. Sən əgər belə bir şeylər işlədirsənsə, özünün də yəni zəif yerin olmamalıdır. Bu yoxlamalar getdi. Məlum olur ki, doğrudan da İstanbul Böyük Şəhər Bələdiyyəsində külli miqdarda korrupsiya faktları var. Belə İmamoğlu'nun da pis çıxmasın, atasının, babasının bankı yox idi ki, o pulları götürüb bu qurultaya sərf eləmişdi. Bəlkə yalan olmasın 100 milyon dollar deyək, nə qədər pul xərcləmişsə, bələdiyyənin pulları. Ona görə də İmamoğlu'na qarşı cinayət işi qaldırıldı və həbs olundu. İmamoğlu'nun daha böyük bir səhv ondan ibarət edir ki, deməli artıq Özgür Özəli ələ almışam, partiyanın sədri seçdirmişəm, partiyanın mafiya qurumları kimi, arxadan partiyanın şefi kimi özünü aparır. Hələ növbəti prezident seçkilərinə 5 il qalıb. Bu prezident seçkiləri təzə qutarıb da. Deməli bir İngiliscə desək, Amerika azadda da olur. Yəni primaries keçirəcəm. Partiya daxilində reyting səs verməsi keçirəcəm. 28-ci ildə partiyanın prezidentliyə namizədi kim olacaq? Bu CHP-də də Özgür Özəl ki, könüllü imtina edildi bu versin. Amma CHP-də Əkrəm İmamoğlu'ndan da başqa çox ciddi bir figur Ankara Bələdiyyəsinin başçısı Mansur Yavaş vardı. Bu da vaxtı ilə MHP-nin üzvü olmuşdu. Oradan yəni razılıq əsasında 2018-ci ildə deməli gətirmişdilər Ankaranın bələdiyyə başçısına namizəd. Köhnə MHP-li olsa da açıq CHP kimi özü çox ləyaqətli adamdır, çox bacarıqlı adamdır. Ankaranı da çox gözəl idarə eləyir.
çox yaxşı işlər görür. Hətta bu Mansur Yavaşın haqqı ondan daha çox çatırdı. Amma bu ki, Əkrəm İmamoğlu partiyada belə bir işlər görmüşdü, əyri işlər görmüşdü. Elə bu partiya rəhbərliyinin özü özlərinin vasitəsilə partiyada reyting sorğusu keçirtdi və Mansur Yavaş vəziyyəti gördü. Bildi ki, bu Əkrəm İmamoğlu'nun xeyrinə çıxacaq bu reyting sorğusu. Ona görə də yəni belə məğlub olmamaq üçün kənara çəkildi. Dedi, mən burada iştirak eləmirəm. Yəni düz də elədi. Əgər eləsəydi İmamoğlu böyük səs fərqlə qalib çıxacaqdı və Mansur Yavaşın xarizmasına böyük zərbə olacaq. Onun üçün Mansur Yavaş kənara çəkildi. İmamoğlu da tək başına, hələ 2023 idi, 2024-ün əvvəlləri idi. Necə deyərlər, hələ seçkilərə 5 il qalmış. Bu adam özünü CHP-nin namizəd kimi təsdiq elətdirdi. Bu çox qeyri-adi bir şeydir. Biz bilirik ki, yəni seçkilərə təxminən bir 6 ay falan qalmış. Bu namizədlər fəallaşır, tərəfdar toplayır, reklam kampaniyasına başlayırlar. Daha 4 il qalmış. Bu 4 ildən də çox. 4 il, yəni 5 il qalmış artıq bu başladı. Və bu öz namizədliyini təsdiq elətdirmək bir yana. Artıq o qədər, belə deyək ki, göylə gedirdi, özünə əmini göstərir ki, başladı növbədən kənar prezident seçkiləri tələb eləməyə. Bu prezident seçkisi təzə qutarıb da, heç üstündən biri keçmir. Bax, Türkiyədə bu prezident üsul idarəsi keçməyin də ən faydalı cəhətlərindən biri də bu idi ki, o koalisyon hökumətlər biraz da 6 ay çəkirdi, 5 ay çəkirdi, dağılırdı, iqtisadiyyat batırdı, ölkə təlatimə dönürdü, çalxalanırdı, cəmaatın başı qarışırdı. Prezident seçkisi üsul idarəsinin bir xeyri var ki, bax 5 il bu seçilmiş prezident kreslosunda oturacaq. 5 ildən sonra növbəti konstitusiyanın nəzərdə tutduğu növbəti prezident seçkilərində kim seçilir, seçilsin də. Bu, hələ prezident seçkilərinin bir il tamam olmamış, başladı belə, onu da deyim ki, sizə açığın deyim, təkcə CHP-yə özü özəl yox, həm də xarici gücləri arxalandı. Amerikada, bütün qərb də buna dəstəkləyirdi, açığı. Bu dəstək də hiss olunurdu. Bunun sonra məlum oldu ki, bunun diploma da kölgə düşdü ki, bu doğrudan da bu diplomu, qanuni diplomu deyil. Deməli, Rus dilində tamaşaçılar daha yaxşı başa düşür bu sözü. Perivodla keçib qutardığı universitetə, o anda qanunsuz keçib. Nəysə, bu hüquq mühafizə sistemi bunu təsdiq elədi, diplomunu da ləğv elədilər. Amma İstanbul Böyük Bələdiyyəsində baş verən korrupsiya şeylərinə görə bu tutula içəri qoydular. Bu, mən obrazlı şəkildə bir neçə dəfə bunu yazmışam. Deyir ki, vaxtsız banlayan xoruzu kəsərlər. Amma bir hələ seçkiyə 5 il qalıb da, nə xəbərdir da? Yəni, sən bunu artıq, belə deyək ki, qərbin gücünü də, açıq deyək ki, Türkiyə seçicilərində bu AK Partidən bir narazı kütlə də vardı. Yəni, bələdiyyə seçkilərini bunu göstərmişdi. Bunun öz arxasına alır, artıq Erdoğan'ın meydan oxuyur. Yaxşı, meydan oxuyur da seçkilərdə gel qalib gəldi, sözümüz yoxdur. Nəysə ki, Əkrəm İmamoğlu indi həbsdə. Və bunun barəsində aparılan təhqiqat, təzə məhkəməyə çıxarılır və üzünə duran xeyli şahidlər var. Hamısı CHP-lidir. Böyük bələdiyyədə işləyən adamlar var. Yəni, belə deyək ki, sübut olunmuş faktlar var da. Onası belə deyək ki, bütün bələdiyyələrdə var. Təkcə Əkrəm İmamoğlu üçün deyil. Amma bir halda ki, sən Erdoğanla vuruşursansa, sənin də zəif yerin var da, tapıb çıxardacaqlar da. Düzdür. İmamoğlu'nun belə həbsində falan da siyasi motivlər də var. Onu danmaq olmaz da. Bu prezidentliyə əsas təhlükəli namizəd olduğu üçün başına gələnlərin bir hissəsi də bundan asıl olaraq gəldi. İmamoğlu həbsdə olanda Özgür Özel doğrudan da dediği sözün üstüne durdu. Böyük mitinglər keçdi, möhtəşəm mitinglər. Yəni, Türkiyə cəmiyyətini xeyli miqdarda İmamoğlu'nun müdafiəsinə cəlb elədi. Amma iqtidar da öz siyasətini aparır. Siyasətini aparır. İqtidar bir tərəfdən terrorsuz Türkiyə siyasətini yadınızdarsa Dövlət Bahçəlinin əli ilə başladı. 2 ilə yaxındır ki, bu terrora son qoyuldu və deməli ki, Dem Partiya var, Kürdlərin partiyası. Haradasa bir 6-7 milyonda bunların səsi var. Çox ciddi qüvvədir də.
2023-cü il prezident seçkilərində bunların hamısı CHP-nin namizədi Kılıçdaroğlu'na səs vermişlər. Bəli, bəli. Bu terrorsuz Türkiyə məsələsi ilə ki, bunların arasında anlaşma oldu, PKK silahı qoydu, çıxdı, Öcalanı bu işə cəlb elədi falan. İndi mən belə başa düşürəm ki, bu növbəti prezident seçkilərində Dem Partiya, Kürdlərin partiyası artıq Erdoğana səs verəcək. Əvvəlcədən də elə bu PKK ətrafında gedən bu danışıqlar, Öcalanı da çox güman ki, həbsdən buraxacaqlar. Bütün bunların hamısı pərdə arxası bir razılaşma var ki, Kürdlərin səsini AK Partiya, Erdoğana cəlb eləsinlər. Bu öz yerində. Amma yenə də bunu garantiləmək mümkün deyildi. Hətta 6 milyonu onların blokundan götürüb bu tərəfə qoysaq, yenə ola bilərdi ki, bir şübhə yeri qalsın. Nazir müəllim, üzr istəyirəm. Yəni hazırda CHP-də baş verən proseslər, yəni hakimiyyətin o sehrli çubuğuyla, dirijor çubuğuyla idarə olunur demək istəyirsinizmi? Yəni Özgür Özəli uzaqlaşdırıb da yenə də Kemal Kılıçdaroğlu'nu gətirməkdir məqsəd. Nədir? Yəni Kemal Kılıçdaroğlu getmişdə, yəni niyə qayıdır? Ona gəlmək istəyirəm. Deyəcəm onu. Yəni bir tərəfdən artıq Kürdlərin səsini də 2028-ci il prezident seçkilərində Erdoğana verilmiş saymaq olar. Eyni zamanda artıq bir çox bələdiyyələrdə təkcə məlum oldu ki, Əkrəm İmamoğlu yox, CHP-nin başçılığı, hətta inandırıcılıq qatmaq üçün AK Partinin öz bələdiyyələrində də belə korrupsiya faktları aşkar olundu, onları həbs edərlər. Yəni ki, təkcə sizdən deyil, bizdən də belələri amansızlıq. Nəsə, xeyli belə korrupsiyaya bulaşmış bələdiyyə başçılarını işdən azad edərlər, bunları azad eləyəndə həbs edərlər və qəyyum atandı onların yerinə. Müvəqqəti olaraq hakimiyyət tərəfindən deməli təyin olunur, sonra Böyük Bələdiyyə Məclisi orada özünə təzə başçı seçir. Prosedura belədir. Bununla da iş qurtarmadı. Artıq CHP-nin bələdiyyə başçılarına, təxminən bir həftə bundan qabaq oldu, sonrası Böyük şəhər bələdiyyə başçılarından biri, artıq başladılar AK Partiya keçməyə. Bələdiyyə başçısı CHP-nin qoydu, AK Partiya keçdi. Keçən il bu partiyanın haqqındakı o iddialar vardı, CHP-lilərin öz şikayəti vardı, istintaq aparılırdı. Deməli, Türkiyə məhkəməsi bu partiyanın 2023-cü ildə keçirilmiş Özgür Özəlin partiya sədri seçildiyi qurultayı yox hökmündə saymaq haqqında bir xəbər gözləndi ki, belə bir ki, bu qurultayın nəticələri tanınmır. Qurultaydan əvvəlki vəziyyət nə idi? Partiyanın sədri kim idi? Seçkili orqanlarında kim idi? Həmin sıfır variantına qayıdılmalıdır. Məhkəmə bu sonuncu qurultayın nəticəsini ləğv eləyəndə belə olur. Yəni, mən gözləyirdim ki, belə də olacaq, amma nəysə keçən il hakimiyyət biraz tərəddüd elədi. Tərəddüd elədi və belə bir aralıq qərar verdilər ki, nə şiş yansın, nə kebab, qeyri-müəyyən vəziyyətə qaldı. Demək, bir il təxirə salınmış oldu. Bu ildə mən heç açığı gözləmirdim ki, belə bir qərar olar. CHP-lilərin, Özgür Özəlin, onların tərəfdarının dediyinə görə 2-3 gündən qabaq Trumpla Erdoğan arasında bir telefon danışığı oldu. Trump Çindən qayıdandan sonra idi. Orada da Erdoğana həmişə olduğu üçün böyük təriflər, övgülər yağdırmağa başladı. Erdoğan harika liderdir falan bir mükəmmeldir. CHP-lilərin deməyinə görə Erdoğan bu məhkəmənin bu qərarını çıxartmağın razılığını Trumpdan alıb. Yoxsa indiyə qədər cəsarət eləmir ki, bir çaxnaşma ola bilər də. Nəysə ki, indi olan oldu. Qərar çıxdı. Partiyanın əvvəlki vəziyyəti bərpa olunmalıdır. 2023-cü ildə qurultaya getməzdən əvvəl partiyanın sədri kim idi? Kılıçdaroğlu. Kılıçdaroğlu, deməli o mərkəzi o aparatların hamısının rəisləri, mavinlər hamısı öz yerinə bərpa olunmalıdır və yəqin ki, yaxın günlərdə yaxın vaxtlarda bir növbəti bir qurultay keçiriləcək və bu qurultaya qədər də Kılıçdaroğlu Özgür Özəllə bərabər buna xəyanət eləmiş, arxadan öz demiş, xəncərlə bunu vuran adamların hamısını silib atacaq. Zaten Kılıçdaroğlu'nun özü də bunu eləmişdi. 2010-cu ildə FETÖ terror təşkilatının Dəniz Baykal'ın başına gətirdiyi, onu hansı üsulla CHP rəhbərindən uzaqlaşdıranda Kılıçdaroğlu bunun mavini idi. İlk günlər bəyanat verdi ki, mən CHP'nin başçılığına gəlmərəm. Amma üstündən heç bir gün keçmədi. Onun qərb dairələri, bunun adamları, FETÖ'çülər bunu inandırdı və Kılıçdaroğlu qaça-qaça gəldi və
Hələ də getmək istəyir. CHP-nin başçısı oldu və 13 il 2010-dan 2023-cü ilə qədər 13 ildə CHP-nin başçısı oldu. İndi Özgür Özəlin dönər mən çıxışına baxdım, açığı mənim çox xoşuma gəldi. Çox ləyaqətli, öz ləyaqətini saxlayan bir çıxış elədi. O açıq məni də ayıldan və razılaşdırdığım bir tez dedi. O siz oxuduğunuz qocaların, filanların, onlar öz yerində əsas argument o deyildi. Mən onun çıxışından tutdum ki... Yəni, neçə illər müxalifətdə qalmaq mı? O məsələni deyirsiniz. Müxalifətdə qalmaq da yox. O dedi ki, mənə işarə eləyirdilər ki, prezidentliyə öz namizədliyini irəli sür. Və sözündən də belə çıxdı ki, mən seçilə bilməyəcəkdim. Etiraf edirlər ki, kim etiraf edir ki, mən prezidentliyə namizədliyimi irəli sürsəydim Əkrəm İmamoğlu türmədə. Və mən də seçilə bilməyəcəkdim. Mənim cəmi 51 yaşım var. Bundan sonra 30 ildə bu CHP-nin bu sədr kreslosunda rahat oturub, idarə edə bilərdim, hər şey yaxşı, belə ağlı, güllü. Amma mən bundan imtina edirəm. Mən elə adamlar prezidentliyə namizəd vermənin tərəfdarıyam ki, onun seçilmə şansı olsun. Siz deyən o qocaların, pensiyasıların da problemlərini həll eləsin də. Mən bunu qəbul eləmədiyimə görə, prezidentliyə namizəd olmayacağıma görə, olub uduzmayacağıma görə və 30 ildə arxayın CHP-nin başında oturmaqdan da imtina edirəm. Mənim başıma gətirilənlər budur. Bunu sözlərində mən fikirləşirəm ki, həqiqət payı var. Yəni, özü də başa düşür ki, bu prezident seçilə bilməz, onun o qədər. Amma məsələn, bəlkə də Əkrəm İmamoğlu'dan daha ləyaqətli, bəlkə də şans daha çox Mansur Yavaş var ki, mənim də ona simpatiyam var. Yəni, məsələnin kökündə budur. Kılıçdaroğlu nə oldu? Məhkəmə qərarından artıq bir gün qabaq onun müraciəti yayıldı. Bir 4 dəqiqəyə yaxın bir müraciətidir. Mən o müraciətə də qulaq astım. Yəni, belə deyir ki, məhkəmənin qərarına əmin bir adamlar kimi deyir ki, bu artıq partiyada bu arınma, seçilmə, təmizləmə prosesləri gələcək. Elə bir ki, məhkəmənin qərarını bir gün qabaq bilir. İndi prosedur hansı yerdədir? Özgür Özəlin deməyinə görə onlar Yargıtaydır. Bizdə səhv eləmirəmsə apellyasiya məhkəməsinə oxşar bir məhkəmədir. O məhkəməyə müraciət ediblər. Hüquqi proseduranı axıra qədər gedəcəklər. Məhkəmənin dünən çıxartdığı qərarın ləğv olunması üçün bütün hüquqi addımlara gedəcəklər. Buna qədər də partiyanın binasını, ofisini bunlar zəbt edib çıxmaq fikirləri yoxdur. Bu da qanunsuzdur. Yəni, məhkəmə hakim prezidentdən sonra ölkənin yeganə şəxsidir ki, o dövlətin adından çıxış edir. Məsələn, bizim hakimlər də bir hökm çıxardığında Azərbaycan Respublikasının adından hökm. Bu iki şəxsin bu cür ixtiyara çatır söz deməm. Bir prezidentin, bir də hakim. Ona görə əgər Türkiyə hakimi, sən bunun qərarını haqsız sayırsan, ədalətsiz sayırsan, bunun başqa çarəsi yoxdur da. Yuxarı instansiya məhkəmələrinə sona qədər gedirsən, o sonuncu instansiya, məsələn, bizdə Konstitusiya məhkəməsi sonuncu instansiyadır. Ondan sonra da məsələ hansısa həll olunar, amma da indidən ayağını dirəmək, bu qərargahı boşaltmaq falan, bu da qanunsuzdur. Amma belə başa düşürəm ki, Kılıçdaroğlu, deməli, tam onu da qayyum artıq təyin ediblər, dünən elə qayyum təyin ediblər. Kılıçdaroğlu da sevinə-sevinə qayıdır. Ən azı Özgür Özəlin timsalında 2023-cü ildə buna xəyanət eləyənləri, arxadan xəncərləyənləri bu cəzalandırmaq üçün qayıdır. Amma 2028-ci ilin prezident seçkilərinin namizəd olub-olmayacağını şəxsən mən bilmirəm. Yəni, ağıl olsa olmaz da, çünki 80 yaşını da keçir. Yəni, əgər Mansur Yavaş da dünən Türkiyədə olmayıb, xaricdə səfərdə olub, bəlkə də bilə-bilə gedib ki, bu hadisələrə belə də desə yanır, belə də desə yanır. Yəni, təkrar CHP keçir Kılıçdaroğlu'nun nəzarətinə. Bəli, keçir. Bəs onda indi bu Özgür Özəlin, bayaq mən fikirləşdim, onun maraqlı bir fikri vardı orada. Deyir ki, uzun illər müxalifətdə qalmaqdan məmnun olan siyasətçilərə deyil, ölkənin problemlərini həll edəcək hakimiyyət qurmağa çalışan liderlərə ehtiyac olduğunu deyir. Doğrudan da indi Kılıçdaroğlu neçə ildir müxalifətdədir? Yəni,
Amma mən deyim Bizim ki, müxalifətçilərə mən deyim oxşuyurlar. ki, Yəni əslində Türkiyə siyasətdə elə bizə oxşuyur. Ona görə yəni bu Özgür Özəlin açıqlamalarında yanlış olan nədir? Nə deyir yəni? Adam doğrusunu yox, yanlış belə başa düşülsə ki, bu bilə-bilə kimsə müxalifətdə qalır, bu yanlışdır. Məsələn, 23-cü ildə Kılıçdaroğlu ilə Erdoğanın arasında cəmi 2% fərq oldu. Kılıçdaroğlu çox böyük işlər görmüşdü, altılı koalisiya yaratmışdı. AK Partidən başqa Türkiyənin, bir də MHP-dən başqa bütün siyasi qüvvələrini öz ətrafına toplamışdı ki, qalib gəlsin də. Bu adamın prezident olmaq şansı var idisə, özü çox yaxın idi. Əşi buna bütün dünyanı verir. Milyardlarla dollar verir. Hansı ağılsız adam bunun xatirinə prezidentlikdən imtina edib, deyir ki, mən müxalifətdə qalım. Mümkün deyil də, bu bəzən də belə şərdir də. Yəni, bu çalışıdır ki, prezident olsun da. Bundan ali nə hiss ola bilər? Ölkənin birinci şəxsi olur, özü ki, əvvəlki Amma ola bilmədi. Ola bilməyəndə o yeri, məsəl üçün deyirsiniz, indi siz ki, Özgür Özəl zəif liderdir. Mən baxıram, sosial mediada zaten nə qədər tərəfdarları, nə qədər onun hakimiyyətə gəlmə şanslarının daha real olduğu deyilir. Yəni, Özgür Özəl, belə deyək, iddialarında nə qədər belə deyək təkmildir, nə qədər belə doğru, dürüsttür və o mənə elə gəlir ki, növbəti seçkilərdə bacara biləcək bir qabiliyyət sahibidir. Mən məsəl üçün bizim bəzən siyasi təhlilçilərə baxıram, biri elə sizlə keçən efirdə çıxmışdım, Talih Şahsuvarlı, Özgür Özəlcidir, mən oxuyuram onun tez-tez paylaşımlarını və ondan xüsusilə bilirəm. Rəğbəti var, mən də rəğbətim. Rəğbət var, bəli, rəğbət. O rəğbət Türkiyə insanında da var da. Yəni bizdə varsa da Türkiyə insanında da var. Yəni o zaman deyirəm ki, Kılıçdaroğlu'nun növbəti seçkilərdə şansı daha real görünürmü, yoxsa Özgür Özəlin? Mənə gəlir ki, ikisi də namizədliyini verirsə, heç birinin şansı yoxdur. Yoxdur deyirsiniz. Niyə? Erdoğan imkan verməyəcək. İkisi də versə, Erdoğan'a heç ehtiyac yox. İkisi də versə, yəni sol kəsim, CHP-yə rəğbəti olan kəsim, biraz ona verəcək, biraz buna verəcək, onsuz da ikisinə də paylansa nə olacaq? Onların tutaq ki, CHP-nin, deməli, tam CHP-nin təxminən 25% Türkiyə elektoratında səsi var. Keçən dəfə ki, o partiyaların altısını, hamısını İyi Partini falan, Dem Partini, hamısı öz ətrafında cəmləşdirmişdilər. Buna görə bunlar qalxdı 50%-ə yaxındır. CHP-nin təmiz səsi 25%-dir. Ona görə də indi bu, bir tərəfdən Dem Partiyanı Erdoğan o blokdan alır, özünə qatır. Kürdləri, 6 milyon səs belə getdi. Çox ciddi bir səsdir də. O bir tərəfdən də, yəni bu ikiyə bölünsə, hətta deyilənə görə, deyən Özgür Özələ sual verilir, düzdür, inkar elədi. Hətta o variant da var ki, artıq bu partiya ikiyə bölünəcək rəsmən. Bir tərəfi Özgür Özəlin başçılığında, biri Kılıçdaroğlu'nun. Mən inanmıram ki, Kılıçdaroğlu 2028-də namizədliyini versin, bu ağ olar da. Onda belə çıxar ki, o bədxahlarının dediyi kimi, elə uduzmaq üçün gəlirəm ki, müxalifətdə qalam. Erdoğan verəcək mi sizcə namizədlikləri hakim partiya? Mən belə fikirləşirəm ki, hələ Mansur Yavaş öz mövqeyini bildirməyib. Dünən Türkiyədə yox idi. Mansur Yavaş gəlib havaya baxıb, mövqeyini bildirəcək. Çox güman ki, o da Özgür Özəlin tərəfində duracaq, yəni özünü biabır eləməmək üçün. Əgər Kılıçdaroğlu partiyanın sədrliyində möhkəmlənsə və elan eləsə ki, bizim 28-ci ildə prezidentliyə namizədimiz Mansur Yavaşdır, bəlkə CHP-nin böyük bir kütləsini Mansur Yavaş'a görə öz tərəfində çəkər. Və Mansur Yavaş da elə belə kiçik fiqur deyil, çox rəğbətli, mənim rəğbətim olan bir fiqurdur. Ona görə də, yəni, amma Kılıçdaroğlu'nun 23-cü il seçkilərində ki, bu elə uduzmağı özü istəyirdi ki, müxalifətdə qalsın. Bu açıq-aşkar böhtandır. Mənim Kılıçdaroğlu'na, üzr mənim Kılıçdaroğlu'na heç vaxt rəğbətim olmayıb. Mən amma ədalətin tərəfdarıyam. Heç bir adam, prezident seçilmə şansı olan hansı ağılsız, onu dünyaları verir, milyonları verir, milyardları verir, razı olmaz. Mən müxalifətdə qalım, sən belə olmaz. Yəni o bacardığını elədi. Amma orada biraz tamahkarlıq elədi. Əkrəm İmamoğlu'nu 2023-də özünü yox, Əkrəmlə, Mansurdan birini versəydi, onda seçilə bilərdi. Nazir müəllim, bu nədən xəbər verir? Yəni növbəti seçkilərin, Türkiyədəki növbəti prezident seçkilərinin artıq anonsudur belə deyək. Yəni CHP ilə hakim partiya arasında baş verəcək mübarizədə artıq seçim bəllidir, artıq hakim partiya qalibdir anlamına gəlirmi? Nə düşünürsünüz?
CHP-nin şansları baxımından. O bilirsiniz, daha çox Türkiyədəki iqtisadi vəziyyətdən asılı olacaq. Bir də Erdoğan ilk dəfə 2002-ci ildə hakimiyyətə gələndə, mən onu izləmişəm də, həmişə Erdoğan Türkiyə cəmiyyətində başqa liderlərdən fərqli olaraq çox obyektiv, ədalətli sorğular keçirdir. Xalqın istək və arzuları nədir, onları öyrənir. Əgər Erdoğan hiss eləsə ki, bax bu gün bu CHP-dəki bu parçalanmalardan sonra bunun seçilmə şansı var, plus da Kürdlərin seçilmə şansı var. Ona görə seçkilərə gedəcək. Amma orada seçkilərə getmək o qədər də elə-belə, yəni prezidentin fərmanı ilə seçkilər təyin olunur. Amma prezident seçkiləri elan eləsə, artıq 2 dəfə prezident seçilib. 2018 yeni konstitusiyaya, 2018-də, 2003-də eləyir. İndi o konstitusiyaya görə əgər Erdoğan yeni seçki təyin eləsə, prezident və parlament seçkiləri bir vaxta keçirilir, onun namizədi irəli sürə bilməz. Bunu ancaq mövcud konstitusiyaya görə, əgər parlamentində təxminən 3/2-sinin səs çoxluğundan, təxminən biz 600 deputatın 400-ü, bu ki, MHP də buna səs verər, DEM Parti də səs verər, 400-ünün 3/2-sinin səs çoxluğu ilə növbəti prezident və parlament seçkiləri təyin olunsa, onda Erdoğan namizədliyin irəli sürə bilər. Amma bütün bu halda irəli sürə bilər. Başqa prosedurlarda heç birində sürə bilməz. Parlament bu növbətdən kənar seçkiləri təyin edirsə. Amma bir variant da var. DEM Partinin, MHP-nin deputat deməli səslərini öz tərəfində cəlb eləyərək Türkiyə konstitusiyasında dəyişiklik eləmək də mümkündür. Mövcud konstitusiya söz-söhbət var ki, yəni yenə dediyim kimi 3/2 səs çoxluğu, 400 deputatın iştirakı ilə ki, yəni 600 deputatdan millət vəkilindən AK Parti, MHP, DEM Parti. Bunların sayı güman edirəm ki, 400-ə çatar. Bunların vasitəsilə yenə də konstitusiya dəyişiklik eləyib, 2 dəfədən artıq seçilməmək məhdudiyyətini aradan qaldırıb, yəni seçkiyə gedə bilər. Amma o vaxt gedəcək ki, rəy sorğularını öyrənəcək bu vəziyyətdə getsə qalib gələ bilərmi? Kürdlərin səsi qarşı qalib gələ bilərmi? Yaxud tutaq ki, öz gedişi ilə seçkilər 28-ci ilə qədər davam eləsə, ölkədə iqtisadi vəziyyət nə cür dəyişəcək? Müsbətə dəyişsə, Erdoğan gözləməyə hazır olardı. Bütün siyasətçilər. Əgər fikirləşsələr, sorğular, o ağıllı iqtisadçıları, Mehmet Şimşək çox ağıllı iqtisadçıdır, Maliyyə naziridir. Əgər baxsalar ki, 2028-ci ilə qədər iqtisadi vəziyyət düzəlməyəcək, əhalinin narazılığı Erdoğandan azalmayacaq, onda onu 28-də saxlamayacaqlar. Belə deyək ki, 26-cı ilin aşağı-yuxarı yayına çatmışıq. Yəni, bu ilin axırına falan növbədən kənar seçir. Ya konstitusiyanı dəyişmək yolu ilə, ya da parlamentin qərarı ilə növbədən kənar prezident seçkiləri təyin oluna bilər ki, Erdoğan orada konstitusiyaya iştirak eləyə bilsin. Yəni, istənilən halda AK Partiya neçə ildir hakimiyyətdədir artıq? 20 ildən çoxdur. 20 ildən çoxdur. 2002-ci ildən saysaq 23-24-də hakimiyyətdədir. Əvvəl baş nazir parlamentli respublikada məhdudiyyət yox idi da. Sənin partiyan qalib gəlir. 100 dəfə də olub baş nazir. Misal üçün bir adam 100 dəfə ola bilməz də təbii ki. Yəni sıra CHP-yə çatacaqmı onu soruşmaq istəyirəm. Yəni növbəti illərdə, növbəti seçkilərdə CHP hakimiyyətinə yol açılacaqmı, cığır açılacaqmı? Mən inanmıram CHP hakimiyyətinə. Çünki CHP-nin dediyim kimi Atatürk'e göre bu partiya Atatürk'ün partiyası olduğuna göre CHP'nin Türkiye elektoratında sabit 25% səsi var. Kılıçdaroğlu 2023-cü ildə çox böyük iş görmüşdü. Əhməd Davutoğlu'nun partiyasını, Əli Babacan'ın partiyasını, sonra o Maral Akşener'in İyi Partiyasını, ne bileyim o Necmettin Erbakan'ın oğlunun Yeni Rifah Partiyasını, Kürtlər zaten altılı bir koalisiya yaratmışdı. Deməli bir 49% oldular. 24%'da onların hamısının səsini toplamışdılar. Bu seçkilərdə həmin koalisiyanı yaratmaq da mümkün olmayacaq. Dediyim kimi, əgər Kılıçdaroğlu bir tərəfdən namizəd olsa, o bir tərəfdən Mansur Yavaş, ya Özgür Özel'in bir özelliği hoşuma geldi ki, yani o Kılıçdaroğlu'dan fərqli olaraq, yəni partiya dövlət mənafeyini öz mənafeyindən yuxarı tutur. Dünən də elan elədi ki, mən namizəd olmayacağım. Bu Erdoğan istəyir ki, mən namizəd olum və olsam da uduzum, açıq-aşkar boynuna alır ki, mən uduzaram. Uduzum və müxalifətdə qalım, mən də bunu istəmirəm.
Elə namizəd mən vermək istəyirəm ki, qalib gəlsin. Əkrəm İmamoğlu türmədə olansa, bunun da fikri deməyindən bu çıxdı ki, artıq bir neçə ay bundan qabaq belə bəyanatı da gəldi ki, artıq yeni namizədimizdən müəyyənləşdirmək. Belə görünür ki, bu işarələr Mansur Yavaşı göstərirdi. Yəni bunun, yəni Kılıçdaroğlu'dan üstün cəhəti budur. Düzdür. Mən o sövdələşmə, arxadan xəncər vurmaq falan nəticəsində gəlməyinə görə, özü də bunu əlinə tuvarlar gətirən Kılıçdaroğlu'na xəyanət eləməsinə görə o qədər də məmnun deyiləm. Amma başqa bizim analitiklərin də deyir ki, mən onu siyasətin tamamilə körladığı adam kimi yox, müəyyən ləyaqəti də olan, bacarığı, anda çox parlaq bir çıxış elədi. Baxmayaraq ki, mənim çox böyük rəğbət bəslədiyim Erdoğanın əleyhinə danışırdı. Amma onun çıxışına, ləyaqətinə mənim də rəğbət yarandı. Onun qrup toplantılarına Türkiyə Böyük Millət Məclisində deməli bu CHP-nin də, MHP-nin də, AK Partinin də qrup toplantılarına çox vaxt baxıram da. Amma özü özəlin dünənki kimi parlaq çıxışına rast gəlməmişdim. Mənim də çox bəyəndim. Elə bil ki, o quşunun o vida nəğməsi deyirlər. Bədii obrazdan desək də. Elə bir çıxış elədi. Və məsələnin də çılpaqlığı ilə mərd-mərdana boynuna aldı ki, mən prezidentliyə namizəd olsam uduzaram. Erdoğan da istəyir ki, mən olum, uduzum yerimdə də qalım 30 il. Amma mən onu istəmirəm. Buna görə məni çıxardırlar, məni tavsiyə edirlər türklər demişlər. İstənilən halda rəğbət elədiyiniz Rəcəb Tayyip Erdoğanın bu proseslərdə bir rolu var da, eləmi? Var. İstənilən halda, yəni sehirli çubuq onun əlindədir da, eləmi? Elə demək olar mı? Sehirli çubuq yox, açıq danışaq. Mən o qədər də belə euforiya uyan, yəni belə sadalif adam deyiləm də. Keçən il bu məhkəmənin qərarının belə bir Əndərabadi, Nəşişkanslı Kəvad çıxarılmasında da, məhkəmənin bu ilk qərarında da, yəni açıq deyək də, yəni Erdoğanın iradəsi olmasa, məhkəmə belə qərar verməzdi, vaxtını seçməzdi. Təbii ki, Erdoğanın burada rolu var. Nasıl bir söz deyim, sözünüz yadınızda saxlayın. Haradasa bir ay falan bundan əvvəl, hətta mənim yadıma gəlir ki, bir xəbər oxumuşdum ki, Kılıçdaroğlu həbs oluna bilər. Necə olurdu? 10 gün bundan əvvəl bu həbs olunurdu, birdən-birə indi təzədən partiyanın başına gəlir. Həbs eləməyə... Deyəsən Erdoğanı təhqir eləmişdi. Elə bir açıqlaması görmüşdüm. Hə, o çoxdan təhqir eləmişdi, ona qarşı məhkəmə iş qaldırmışdı. Yəni 15 gündən əvvəl onun həbs məsələsi var idi. Həbs təhlükəsi ola bilər, amma çox vaxt Erdoğan ona qarşı, partiya liderlərinə qarşı adətən bu maddi təzminat davası qaldırır. Hətta bir tele olsa belə məhkəmə Erdoğanın xeyrinə qərar çəkir ki, burada Erdoğan təbii ki, pul tamahı yoxdur. Yəni mənəvi cəhətdən ki, sən haqsız oldun, məhkəmə sənin əleyhinə qərar çıxartdı. Belə bir şey vardı. Hə, Erdoğanın məsələsinə qayıtsaq, çox paradoksal haldır. Bilmirəm, Əkrəm İmamoğlu'da mənim heç xoşum gəlmir, onun başını buraxaq geçsin. Mansur Yavaş seçilsə belə, Mansur Yavaşı mən ləyaqətli bir adam sayıram da. Mansur Yavaş seçilsə, Erdoğan'ın indi elədiyi kimi Türkiyəyə bir gəmi kapitanlığı eləyib apara bilərmi? Yəni açıq deyək də, Erdoğan'da avtoritarizm meyilləri var. Mən də avtoritarizmlə barışan, yəni mən bunu çox sevdiyim adamdır, bunu hər şey göz yumum deyilən bir adam deyiləm. Təbii. Avtoritarizm meyilləri var. Amma başqa çox ciddi bir şey də var. Dünyanın 3 süper dövləti var da, hamı bilir, tamaşaçılar bilir. Çin, Rusiya, Amerika. Və onların liderlərinin dünya lideri olması da təbiidir. Amma Türkiyə bu dövlətlərlə müqayisədə nədir? Kiçik bir, cırtdan bir dövlətdə öz aramızda. Türkiyədən iqtisadi cəhətdən qat-qat güclü olan Almaniya var, İngiltərə var, Fransa var, Çin var da. İndi gəlin bu 3 süper dövlətin liderindən sonra liderləri sayaq. İngiltərənin, İtaliyanın, Fransanın, hansının lideri Erdoğan qədər bir dünya lideridir. 3 süper dövlət, baxın ki, ölkəsi süper dövlət deyil. Amma özü 3 süper dövlətin prezidentlərindən yanaşı özü süper bir prezidentdir. Peki Erdoğan qədər hakimiyyətdə otura bilmirlər ona görə? Əgər onlar da Erdoğan qədər otursaydılar, onlar da super figur ola bilərdilər da. Yox. Orada 2 gündən bir gedir mi? Ondan da öyle. Scholz gedir, Merz gəlir. Nə bilim, o birisi gedir, bu biri gəlir. Onlar demokratik ölkələr. İcazə verin sizə bir şey deyim.
ölkə daxili demokratiyalar mən demirəm. Deyirəm ki, avtoritarizm meylləri var. Yəni səmimi şəkildə etiraf edirəm. Erdoğanın Suriyanı kimin əlindən aldı? İranın, Fransanın və Rusiyanın əlindən aldı. Amerikanın əlindən aldı. Liviyanın kimin əlindən aldı? İtaliyanın, Fransanın, Rusiyanın, Wagner oradaydı da. Bütün dünyanın əlindən aldı. Yaxın şərqi, ora-burada. Bunu eləyən Türkiyənin prezidenti, bu Amerikanın prezidenti deyil. Amerikanın prezidenti bunu eləsə, deyir, hə, bu dünyanın bir nömrəli süper gücüdür, bunu da eləməsin. Yəni, bu Türkiyə dövləti, Türkiyənin prezidenti Fransanın, nə bilim, bunun əlindən bu ərazilər tutsaldı. Yəni, bunu heç bir, yəni, adi götürün də elə Rusiya 5 ildir bataqlığa girib, Ukraynanın bacarmır da. Bax, 5 ildir. Elə söhbət gəldi, İran məsələn çıxdı, yəni Amerika süper gücü, onun gücü dünyanın nə qədər hamısından çoxdur, İsrail qarışıq. Bir İranın öhdəsinə gələ bilmirdi, öz aramızda. Dəfələrlə bu arada danışmışdı da. Yəni, Erdoğan Türkiyəsi, məhz Erdoğan Türkiyəsi. O, məsələ, müdafiə sənayesi sahəsində hansı işlər görülüb, elə bir yaxınlarda hipersonik raket 6000 kilometr vuran, nə bilim, hər şeydə o özünün döyüş təyyarəsi, hələ bu deməli donanma filan da bütün sahaları buna saatlarla danışmaq olar. Bütün bunları görən, yəni bunun xarakterində avtoritarizm olsa belə, yəni Türkiyənin gələcəyi üçün, indiki bu dünyada bu aldığı yeri alması üçün mən demirəm, belə... Yaxşı, Erdoğan da dünyanı tutub durmayacaq ki, Allah sağlıqlı ömür versin. Ölənlərin zəhməti. Amma indi Erdoğandan sonraki Türkiyəni onda təsəvvür eləməyək mi? Sabah o Türkiyənin başına bir kimsə keçəcək də, həmin vaxtı nə deyəcəyik yaxşı? Yəni, elə bir lider varmı bu dəqiqə hazırda? Mənim nəzərimdə ümid bəslədiyim bu dəqiqə 2 adam var. Biri Mansur Yavaşdır, biri Hakan Fidandır. AK Partidən Hakan Fidandır, biri Mansur. Yəni, onlar Türkiyənin Erdoğandan sonra başına gəlsələr bu iki şəxs, mən inanıram ki, Erdoğanın qaldırdığı plankanın aşağı düşməyə qoymazlar. Ondan da yuxarı qalxmaqları bir yana inanmıram. Erdoğandan da yuxarı qalxsınlar. Amma heç olmasa onun qaldırdığı səviyyədən Türkiyəni aşağı düşməyə qoymazlar. Mən 2 nəfərə belə ümid edirəm. Başqa, yəni Türkiyənin cəmiyyətində mənim nəzərim, diqqətimi çəkən, qabiliyyətinə inandığım, şəxsiyyətinə hörmət elədiyim ayrı fiqur görmürəm. Yəqin ki, AK Partidə Hakan Fidanı irəli sürərlər. Erdoğan, Allah uzun ömür versin. Amma çox təəssüflə bildirəm ki, onun da bir xeyli vaxtı ağır xəstəliyi var. İndi elə yerişi, duruşu da hiss olunur ki, o qədər də yaxşı vəziyyətdə deyil. Allah bilən məsləhətdir, nə qədər ömür verər. Amma Erdoğandan sonraki hələlik mənim gördüyüm 2 parlaq fiqur görürüm. Hakan Fidan öz partiyasından və müxalifət tərəfdən Mansur Yavaş, müxalifət tərəfdən də Mansur Yavaş. Yəni, məsələ budur. İndi yaxın günlərdə o Yargıtay, yəni apellyasiya məhkəməsi işə baxacaq, hansı qərarı verəcək. Amma bütün hallarda, düzdür, dünən verilən suala cavab olaraq ki, sən ayrı partiya yaradacaqsan, o sualdan qaçdı. Özü özəl qaçdı ki, biz öz evimizdən niyə qaçmalıyıq falan bilmişik. Amma hər halda kulislərdə belə bir söhbət gəzir ki, yeni bir partiya çıxa bilər, bölünə bilər. Belə 2 partiya olsa, elə bəhər başdan demək olar ki, artıq Türkiyənin sol kəsimi batdı. 2028, ya ondan qabaq keçirilən növbədən kənar prezident seçkilərində Erdoğan artıq özünü qarantiləyib. Bax, o partiya 2-yə bölünsə, bəhər başdan AK Partiya yenidən hakimiyyətdədir. AK Parti yenidən hakimiyyətdədir. Bunun üçün də, dediyim kimi, parlamentin əli ilə seçkilər gedilir. Mövcud konstitusiya buna imkan verir. Yaxud da ki, konstitusiya yenə DEM Parti, Kürdlər, MHP və bir də AK Parti. Deputatlar əgər 400 eləyirsə, onların parlamentində 600 millət vəkili var. 400 cəm eləyib konstitusiyanı referendumsuz dəyişə bilirlər. Referenduma çıxartmadan konstitusiyanı dəyişə bilirlər. Yəni, bu yolla dəyişib Erdoğan maksimum 2 dəfə seçkiyə getməsindən məhdudiyyətini aradan qaldıra bilərlər. Yəni, bu baş tuta bilər. Amma necə deyərlər, qardaş Türkiyədə baş verən bu təbəllüddatları, bu şeyləri, çaxnaşmaları həyəcanla izləyirik.
Allah xeyirlisini eləsin. Bəli. Bütün hallarda qardaş Türkiyəmiz ziyan görməsin. Bütün hallarda bundan da Türkiyə güclənmiş çıxsın. Bəzən belə deyirlər, yəni sonda mən istəyirəm ki, lakonik şəkildə bu suala da cavab alaq. Bəzən belə deyirdilər ki, CHP hakimiyyətə gələrsə, Azərbaycanla siyasət bugün Erdoğan hakimiyyətindəki siyasətlə eyni olmayacaq. Yəni güya CHP-nin Azərbaycana münasibəti, o hakimiyyətin Azərbaycanla münasibəti indiki hakimiyyətlə münasibətlə olduğu qədər sıx, qardaşcasına olmaya bilər. Hərçənd mən buna inanmıram, şəxsən özüm inanmıram. Amma sizin bundan bağlı bir təsəvvürünüz varmı? Yox, mən də ona inanmıram. Açığı deyim ki, liderlər səviyyəsində ailə münasibətləri, bir-birinin evinə qonaq gelib gəlmə, belə qardaşlıq öz yerində. Amma Türkiyə və Azərbaycanda kimin hakimiyyətdə olmasından asılı olmayaraq, biz elə bir vəziyyətdəyik ki, bu münasibətləri ayrı-ayrı şəxslər poza bilməz. Yəni də ya pozması üçün də ya gərək ağlını itirə, ya açıq-aşkar ya Türkiyə tərəf bizə, yaxud da biz Türkiyə tərəfi açıq-aşkar düşmənçilik eləyək. Bu mümkün deyil də. Belə baxanda bizim Türkiyəyə olan ehtiyacımız Türkiyənin bizə olan ehtiyacından qat-qat artıqdır. Çünki biz zəif dövlətik. Türkiyə kimi güclü dövlətə ehtiyacımız daha çoxdur. Düzdürmü? Tutaq ki, Allah eləməsin, bu münasibətlər korlansa, bizim itirdiyimiz Türkiyənin itirdiyindən 10 qat artıq olar. Ona görə buna Azərbaycanda kimin hakimiyyətdə olması asılı olmayaraq, yəni heç kim getməz. Məsələn, Azərbaycan hakimiyyətinin siyasi maraqları var ki, Türkiyənin artıq düşmənçilik səviyyəsində olduğu İsraillə Azərbaycan münasibətlərini korlamır, münasibət davam eləyir. Bu siyasətdir. Hər bir dövlətin ümumi Türkiyə ilə tutaq ki, Azərbaycanın qardaşlığından başqa, Azərbaycanın da öz başqa siyasəti, öz mənafeləri ola bilər. Azərbaycan da bu baxımdan İsraillə, baxmayaq ki, bu hadisələr, bu məsələ baxmayaq ki, Türkiyəni də qıcıqlandıra bilər. Türkiyə siyasətçiləri də, analitikləri də bu məsələdə eyhamla da olsa deyib keçirlər, elə eyhamsız da deyib keçirlər. Amma bütün bunlara baxmayaraq, Azərbaycanla Türkiyənin münasibətlərini bu dövlətlərin başında duran ayrı-ayrı şəxslər heç vaxtı pozmaz və pozmağa da qadir deyirlər. İnşallah da elə olar. Mən sizə təşəkkür edirəm Nazir müəllim. Bugün maraqlı söhbət üçün çoxdan bizim efirimizdə Türkiyə söhbəti müzakirə olunmurdu. Hər halda Türkiyənin daxilində baş verən bu proseslər siz demişkən xeyirlə nəticələnsin. Ən sonunda yəni Türkiyədə çox ciddi bir təbəddülatlara gətirib çıxarmasın. Təşəkkür edirəm və əziz tamaşaçılar sizə də təşəkkür edirəm. Verilişimizi isə lütfən bəyənin və paylaşın. Qarşıda görüşəcəyik. Salamat qalın.